Ağdam şəhərinin ən gözəl və ən önəmli səhər yeməyidir. Təbii ki, hər bölgənin özünə məxsus yeməyi olduğu kimi, bu da Ağdam bölgəsinin məxsusi səhər yeməyidir. Ağdam bölgəmizin özünə məxsus səhər yeməyi, qəy sobası hazırdır. Siz də hazırlayın, evdə səhər-səhər nuş eləyin, telesəhərə baxmağı unutmayın. Doğrudan da çox fərqli və gözəl dadı var.